Salam əziz şagirdlər. Bu videoda 5-ci Səmfnamazov çalışmalar kitabından səhifə 29-da olan natural ədədlərin toplanması və çıxılmasına aid misalları izah edəcəm. 14-cü misal: Verilən toplama əməllərinə görə a, b, c rəqəmlərini tapın. 1-ciyə baxaq. Uşaqlar, 1-ciyədə ədədləri alt-alta düzgün yazmayıblar. Mən bu misalı yenidən yazacağam. Ədədlərimiz alt-alta düzgün olsun deyə. İkinci ədədimiz B ilə başlayır. 1731. Üçüncü ədədimiz də 2-dən başlayır. C078. Deməli bunları toplayıb yazıblar 86466. Bu ədədləri toplamaq üçün əvvəlcə təkliklərlə mərtəbəsindən başlayırıq. Təkliklərlə mərtəbəsində A18-də Bunları toplayıb bura yazıb aldı. 1dən 8-i toplayanda 9 eləyir. İndi 9-un üzərinə neçə gələk ki, bura 6 yaza bilək. Deməli bu ədəd burdan alınan ədəd 16 olacaq. A-nın yerinə 7 yazmalıyıq ki, 9-un üzərinə 7 gələndə 16 eləsin. 6-nı yazaq, 1-i yadda saxlayaq. 1-i yadda saxladıq. İndi onluqlar mərtəbəsinə keçirik. 5 3 7. Bunları toplayanda 15 eləyir. Bir də yadda 16. 6 yazırıq, yenə 1-i yadda saxlayırıq. Yüzlüklər mərtəbəsi 2 7 0. Bunları toplasaq 9 eləyir. Bir də yadda 10 eləyir. Amma bura 4 yazıblar. Burda yanlışlıq olub. Burda 0 olmalıydı. 0 yazırıq, 1-i yadda saxlayırıq. Baxın, cəmləri 10 eləyir. 2 7 9 elədi, üzərinə 0 gəldik. 9 elədi, 1 də yadda idi, 10. İndi 0-ı yazdık, 1-i yadda saxlayırıq. Minliklər mərtəbəsində 1 1 C. İndi 1-dən 1-i topladıq, 2 elədi. 1 də yadda idi, 3 elədi. İndi C-nin yerinə neçə yazaq ki, 3-ün üzərinə həmən ədəd gələndə 6 eləsin. Deməli C-nin yerində 3 olacaq. Və axırıncı B ilə 2-ni topluyanda 8 yazıb. Artıq yadda olan birimiz yoxdur. Sadəcə B-dən 2-ni toplayıb 8 yazıb. Deməli B-nin yerində 6 olmalı idi ki, 6-nın üzərinə 2 gələndə 8 ələsin. Yəni misalda düzəldəcəyiniz bir yer var ki, burdakı cavabdakı 4 0 olmalı idi. Deməli A-nın yerində oldu 7, B-nin yerində oldu 6, C-nin də yerində oldu 3. İkinciyə keçək. İkincidə təkliklər mərtəbəsinə baxırıq əvvəlcə. 1 0 2 toplayıb yazıb 3. 3-ü yazdıq. Onluqlar mərtəbəsi 2 7 0. Toplayanda eləyir 9. 9-u da yazdıq. Yüzlüklər mərtəbəsi 3 b 0. 3 dəfə 0-ı toplayanda 3 eləyir. İndi b-nin yerinə neçə yazaq ki, 3-ün üzərinə həmin ədəd gələndə 6 eləsin. Deməli b-nin yerində olacaq 3. 3 dəfə 3-ü toplayırıq, 6 eləyir minliklər mərtəbəsi a 4 6 4 dən 6-nı toplayanda 10 eləyir, amma baxın bura 9 yazım. Deməli a-nın yerində 9 olacaq. Bunları toplayanda 19 eləyir. 9-u yazırıq, 1-i yadda saxlayırıq. Və sonuncular. 4 1 də yaddan üstünə gəlirik 5 və üzərinə c gələndə 6 yazım. 5-in üzərinə 1 gəlsək 6 eləyir. Deməli C-nin yerində də 1 olacaq. A-nın yerində 9, B-nin yerində 3, C-nin yerində də 1 oldu. 3-cüdə təkliklər mərtəbəsində A 4 2. Toplayıb 9 yazıb. 4 dən 2-ni topləndə 6 eləyir. 6-nın üzərinə 3 gələndə 9 eləyir. A-nın yerində 3 oldu. İndi onluqlar mərtəbəsinə baxaq. 73c 7 dən 3-ü toplayanda 10 eləyir, amma baxın bura 4 yazıb. Deməli onun üzərinə biz 4 də gəlməliyik ki, 14 eləsin. 4-ü yazırıq, 1-i yadda saxlayırıq. Yüzlüklə mərtəbəsində 7b3. 7-dən 3-ü toplayanda 10 eləyir. Baxın bu 1 yaddanı da üstünə gəlirik. 11 eləyir, amma baxın bura 2 yazıb. Deməli b-nin yerində də 1 olacaq. 7-dən 1-i topladıq. 8 üzərinə 3 gəldik. 11, 1 də yadda 12. 2 yazdıq, yenə 1-i yadda saxlayırıq. İndi 6 4 0. 6 4 0-ı toplayanda 10 eləyir. 1 də yadda 11. 1 yazdıq. İndi yenə yadda 1 saxlayırıq. Və sonuncu anın yerində dedik ki, 3 idi. 3-ü yazdığımız anın yerinə 3-dən 2-ni topladıq. 5 bir də yadda 6 bu ədədi aldıq. 4-üncünü yazaq. 4-cüdə təkliklər mərtəbəsində 1 4 0 toplayanda 5 elədi. Onluqlar mərtəbəsində 5 b 2. 5-dən 2-ni toplayanda 7 eləyir. Amma cavaba 4 yazıblar. Deməli b-nin yerində 7 olacaq. 5 7 12 üzərinə 2 gəldik 14. 4 yazdıq, 1-i yadda saxlayırıq. Yüzlüklər mərtəbəsində a 3 2 3 2. 3-dən 2-ni toplayanda 5 eləyir, 1 də yadda 6 eləyir. Amma baxın bura 4 yazıblar. Deməli a-nın yerində 8 olmalı idi ki, toplayanda 14 eləsin. 4 yazırıq, 1-i yadda saxlayırıq. Minliklər mərtəbəsində 2 2 4. Toplayanda eləyir 8. Bir də yadda 9 yazdıq. Və 10 minliklər mərtəbəsində 8-dən C toplayanda 9 yazıb. 8 var, deməli C-nin yerində də 1 olacaq. Toplayanda eləyir 9. 15-ci misal. Verilən çıxma əməllərinə görə A, B, C rəqəmlərini tapın. 1-ci də. Yenə təkliklə mərtəbəsindən başlayırıq. A-dan 3 çıxanda 2 qalır. Nəçədən 3 çıxanda 2 qalır? 5-dən 3 çıxanda 2 qalır. Deməli A-nın yerində 5-dir. Sonra 3-dən 1 çıxanda 2 qalacaq. C-nin yerində deməli 2-dir. 6-dan 2 çıxıb 4 yazıb, 5-dən indi neçə çıxanda 3 qalar? 5-dən 2 çıxsa 3 qalar. A-nın yerində 5, B-nin yerində 2, C-nin yerində də 2 oldu. İkinciyə baxaq. Yenə təkriliklər mərtəbəsindən başlayırıq çıxmağa. Deməli C-dən 1 çıxanda yazıb 3. Neçədən 1 çıxanda 3 qalır? 4-dən 1 çıxanda 3 qalır. C-nin yerində 4 olacaq. B-dən 4 çıxanda 5 yazıb. Neçədən 4 çıxanda 5 qalır? 9-dan 4 çıxanda 5 qalır. Sonra A-dan 3 çıxanda 7 yazıb. Neçədən 3 çıxanda 7 qalır. 10-dan 3 çıxanda 7 qalır. Bura a-nın yerinə 10 yaza bilmərik. Deməli bura 1 0 yazırıq. Və 10 olması üçün 8-dən 1 onluq alıb 10 olub. 10-dan 3 çıxdıq 7 qaldı. Və e, burada 8-dən 1 onluq verdiyimiz üçün 8-in yerində qalır 7. 7-dən də 2 çıxanda burada olmalıdı 5. 6 yox, 5 olmalıdı. Gəlin yəni, indi bunun tərsini yoxlayaq. Baxın burada Bu ədədimizdən bu ədədimiz, yəni fərqdən çıxılan verilib. Azalanı tapmaq üçün fərqdən çıxılanı toplamaq lazımdır. Gəlin yoxlayaq görək həqiqətən düzmü tapdıq. Bu aşağıdakı ədədimizi yazırıq, fərqi. Altının yerinə amma 5 yazın. 5753. 5753-dən 2341-i toplayanda görək nə alınır? 3-ün üzərinə 1 gəlirik. 4, 5-in üzərinə 4 gəlirik. 9, 7-nin üzərinə 3 gəlirik. 10, 0 yazırıq bir yadda. 5-in üzərinə 2 gəlirik. 7, bir də yadda 8. Deməli yuxarıda 8094. Baxın, həmin ədədi düz tapmış olduq. Yəni burada 6-nın yerində 5 olsa cavab doğru olar. 3-cünü yazaq. Yenə təkliklərl mərtəbəsindən başlayırıq. 2-dən a, a çıxanda 5 yazırıq. Burda indi 2 deyilmiş. Deməli ki burda 8-dən 1 onluq alıb, onu 12. 12-dən neçə çıxsaq 5 qalar? 12-dən 7 çıxsaq 5 qalar. A-nın yerində 7-dir. İndi 8-dən 1 onluq vermişdik. 8-in yerində qaldı 7. 7-dən neçə çıxsaq 6 qalar? 7-dən 1 çıxsaq 6 qalar. Daha sonra C-dən 3 çıxıb yazıb 1. C-nin yerində nəçə olmalıdı? Deməli neçədən 3 çıxsaq 1 qalar? 4-dən 3 çıxsaq 1 qalar. Və son olaraq burada A-dan 2 çıxıb 4 yazıb. A-nı da tapmışdıq ki, 7-dir. 7-dən 2 çıxanda 4 qalmır. 7-dən 2 çıxanda 5 qalır. Deməli burada da 4-ün yerində olacaq 5. Yəni A olacaq, A bərabər olacaq 7-yə, B bərabər olacaq 1-ə. C də bərabər olacaq 4-ə. Amma cavabda 4-ün yerində 5 olmalıdır. 4-cü yerdə yazaq. 4-cüdə 5-dən C çıxıb 0 qaldı. 5-dən neçə çıxsaq 0 qalar? 5-dən 5 çıxsaq 0 qalar. Onluqlar mərtəbəsində 7-dən 1 çıxıb 6 yazıb. 9-dan B çıxanda 7 yazıb. 9-dan neçə çıxsaq 7 qalar? 9-dan 2 çıxsaq 7 qalar. Və son olaraq a-dan 6 çıxanda 2 yazım. Neçədən 6 çıxsaq 2 qalar? 8-dən 6 çıxsaq 2 qalar. Bu da oldu 4-cü. 16-cı misala keçək. Verilən çıxma əməllərinə görə cəmini tapın. 1-ciyə baxırıq. Təkliklər mərtəbəsindən başlayırıq. 9-dan 0 çıxanda yazıb 5. Neçədən 0 çıxanda 5 qalır? 5-dən 0 çıxanda 5 qalır. Deməli, ulduzun yerində olacaq 5. Daha sonra 4-dən 6 çıxanda yazıb üçbucaq. 4-dən 6 çıxmaq olmaz. Deməli, 4 özündən əvvəlki kvadratın yerində. Neçəymişsə, ondan 1 onluğu alıb olub 14. 14-dən 6 çıxanda 8 qalır. Deməli, üçbucağın yerində olacaq 8. Sonra kvadratdan 1 çıxanda yazıb 1. Keçədən 1 çıxanda 1 qalır, 2-dən 1 çıxanda 1 qalır. Amma kvadratın yerində 2 olmayacaq, 3 olacaq. Nəyə görə? Çünki özünün 1 onluq da 4-ə vermişdi. Deməli, kvadratın yerində olacaq 3. Daha sonra 5-dən dairəni çıxanda 1 yazıb. 5-dən neçə çıxsaq 1 qalar? 5-dən 4 çıxsaq 1 qalır. Dairənin də yerində olacaq 4. İndi bunları toplayaq. Bizdən bunların cəmini soruşur. Kvadratın yerində 3 üç durur. Üçbucağın yerində 8 durur. Ulduzun yerində 5 durur. dairənin də yerində 4 durur. Bunları da toplasaq 3-ün üzərinə 8 gəldikdə 11, üzərinə 5 gəldikdə 16, üstünə 4 gəldikdə 20. Cəmi olacaq 20. İkinciyə baxaq. Yenə təkrliklər mərtəbəsindən başlayırıq. Ulduzdan 4 çıxanda yazıb 1. Neçədən 4 çıxanda 1 qalır? 5-dən 4 çıxanda 1 qalır. Deməli ulduz bərabərdir 5. 6-dan 0 çıxanda 6 qalır. Deməli kvadratın yerində olacaq 6. Kvadrat bərabərdir 6. 9-dan 4 çıxanda 5, indi dairədən 3 çıxanda 4 yazıb. Neçədən 3 çıxanda 4 qalır? 7-dən 3 çıxanda 4 qalır. Deməli dairənin yerində olacaq 7. Və sonuncu. 8-dən üçbucaq çıxanda qalıb 3. 8-dən neçə çıxsa 3 qalar? 8-dən 5 çıxsa üç qalar. Deməli, üçbucağın da yerində olacaq 5. İndi bunları toplayaq. Kvadratın yerində 6, üçbucağın yerində 5 + ulduzun yerində 5 + dairənin də yerində 7. Bu da bərabərdir. Bunları da toplasaq eləyəcək 23. İndi üçüncü. 7-dən neçə çıxsa 6 qalar? 7-dən 1 çıxsa 6 qalar. Deməli üçbucaqın yerində 1-dir. Sonra 2-dən dairə çıxanda 7 qalıb. 2-dən neçə çıxsa 7 qalar? 2-dən bir ədəd çıxa bilmərik ki, yəni 7 qalsın da. Deməli bu 2 özündən əvvəlki 3-dən 1 onluq alıb. 10-bu 12. 12-dən indi neçə çıxsa 7 qalar? 12-dən 5 çıxsa 7 qalar. Deməli dairənin yerində 5-dir. Sonra baxırıq. Bu üçün yerində neçə qaldı? 2 qaldı. Çünki 1 onluq 2-yə vermişdi. İndi 2-dən ulduzu çıxanda yazıb 4. 2-dən ulduzu çıxa bilmərik ki, yəni 4 qalsın. 2-dən elə bir ədəd yəni çıxa bilmərik ki, o yerdə 4 qalsın. Deməli bu 2 özündən əvvəlki kvadratdan 1 onluğu alıb olub 12. İndi 12-dən neçə çıxsaq 4 qalar? 12-dən 8 çıxsaq 4 qalar. Deməli Ulduzun yerində də 8-dir. İndi baxırıq kvadrata. Kvadrat neçədir ki, ondan 3 çıxanda 3 qalır. 6-dan 3 çıxanda 3 qalır. Düzdür? Amma kvadratın yerində 6 olmayacaq. 7 olacaq. Çünki 1 onluqda özündən sonrakinə vermişdi. Ona görə kvadratın yerində olacaq 7. Kvadrat da bərabərdir 7. Burda köçbücəyin yerində də 1-dir üçbucağı bir tapmışdıq. İndi bunları toplayaq. Kvadratın yerində 7, üçbucağın yerində 1, ulduzun yerində 8, dairənin yerində də 5. Bunları da toplasaq 8 üstünə 8 gəldikdə 16, üstünə də 5 gəldikdə 21. Deməli bunların cəmi 21-dir. İndi 4-cü. Dördüncü. 4-cünü gəlin tərsinə yazaq. Baxın, bu azalandır. Bu çıxılandır, bu da fərqdir. Görürük ki, çıxılan tam verilib, bir də azalanda bir ədəd, bir dənə rəqəmimiz əksikdir. Ona görə biz bunu tərsinə yazaq. Azalanı tapmaq üçün çıxılanla fərqi toplayaq. Burda çıxılan budur, baxın bu. 34.345 + Fərqdə ulduz 3 4 5 9-dur. İndi burada alınan ədəddə baxın bu olacaq. 5-dən 9-u toplayırıq 14. 4 yazırıq, 1 yadda. 4-ün üzərinə 5 gəldikdə 9, 1 də yadda, 10, 0 yazırıq, 1 yadda. 3-ün üstünə 4, 7, 1 də yadda, 8. 4-ün üstünə 3 gəldikdə 7. İndi 3-ün üstünə Neçə gəlməli ki? Baxın, burada yuxarıda 8 verilib. Bura 8 olsun. 3-ün üstünə biz 5 gəlməli ki, 8 olsun. Deməli, burdakı ulduzun yerində 5-dir. İndi bunları yuxarı yazaq. 8-dən sonra 7, kvadratın yerində 7-dir. Bir-bir yazaq. Ulduzun yerində 5, kvadratın yerində 7. Sonra üçbucağın yerində 8 və dairənin yerində burda görürük ki 0-dır. Dairənin yerində 0. İndi bunları toplayaq. 7 + 8 + 5 + 0. Bu da bərabərdir. Bunları da toplasaq 15, 15-in üstünə 5 gəldikdə eləyir 20. Deməli, bunların cəmi 20-yə bərabərdir. 17-ci misal Məlbisə bu cəmi verib a + b + c = 18 olarsa, bizdən bu cəmi soruşur. Bunu necə tapırıq? Təkliklə mərtəbəsinə baxırıq. Təkliklə mərtəbəsində c, a, bir də b-dir. Bunları biz toplamalıyıq. C, a, b-ni toplayanda baxırıq ki, burda neçə verilib bizə? 18. Həmin 8-i bura yazırıq, bir yadda saxlayırıq. Sonra onluqlar mərtəbəsinə baxırıq. İndi BCA-dır. Yenə BC-yanı topluyuruq. İstə R BCA olsun, istə BCA olsun. Yəni eyni şeylərdir. Topladıq, yenə 18 eləyir. 3-ünü toplayanda. 1 də yadda idi, bu olacaq 19. 9 yazırıq, 1 yadda. İndi yüzlüklər mərtəbəsində 4 3 0. Toplayanda eləyir 7. 1 də yadda, bura yazırıq 8. İndi gəldik minliklər mərtəbəsinə. Yenə ABC-dir. ABC-ni toplayanda 18 eləyir. 8 yazırıq. 8-i yazırıq, 1 yadda saxlayırıq. Və son olaraq 2 1-i topluyuruq, eləyir 4, 1 də yadda 5. Deməli bizim ədədimiz olur 58898. İndi ikincisini yazaq. İkincidə ABC cəmi 23 verilib. Deyir 23 olarsa bu cəmi tapın. Yenə baxırıq. CBA. Yəni toplananların yerini dəyişəndə cəm dəyişirmi? Dəyişmir. İstəyir e, CBA olsun, istəyir ABC olsun. Toplayanda 23 eləyir. 3 yazırıq, 2-ni yadda saxlayırıq. Onluqlar mərtəbəsində 3 2 4 Toplayanda eləyir 5 9 2 də yadda 11. 1 yazırıq, 1 yadda. İndi yüzlüklər mərtəbəsində B C A. Toplayanda görürükcə neçədir? 23. 1 də yadda 24. 4 yazırıq. Bu dəfə 2-ni yadda saxlayırıq. 24 elə çünki. Sonra minliklər mərtəbəsində 2 4 5 Toplayanda eləyir 11. 2 də yadda 13. 3 yazırıq, indi 1 yadda saxlayırıq. Və son olaraq ABC toplayanda eləyir 23. 1 də yadda olacaq 24. Yəni bu cəm olacaq 243413. 18-ci misal hesablayındı. Bunu sadəcə özünüz hesablaya bilərsiniz. Mən hesablamasam da olar. Keçəy 19-cu misala səmərəli üsulla hesablayın. Səmərəli üsulla necə hesablayacağıq? Birinciyə baxırıq. Səmərəli üsul odur ki, sonu 0 eləsin, yəni toplayanda bunların arxası 0 olsun. İndi baxırıq burda birinci bu ədədə. 3702. Bunu burdakı ədədlərdən hansından toplasaq sonu 0 eləyər? Baxırıq, 2-ni necədən toplasaq 0 eləyər? 8-dən. Deməli bunu 298-dən toplayacağıq. Baxın bu ikisini bir topluyuruq. Toplananların yerini dəyişəndə cəm dəyişmir, bunu bilirik. İndi baxırıq ikinci ədədə. 429. Sonu 9-la bitir. 9-u neçədən toplasaq sonu 0 eləyər? 1-lə toplasaq. Burda sonu 1 olan 371 var. Deməli 429-dan da 371-i toplayacağıq. İndi gəlin yazaq. Toplayaq yazaq. 3702-dən 298-i toplasaq, bu olacaq 4000. Baxın, yuvarlaq bir ədəd alındı. Daha sonra 429-dan 371-i topluyuruq. Bunları da toplasaq, eləyəcək 800. Yenə yuvarlaq bir ədəd alındı. Və son olaraq burada tək bir ədədimiz qalmışdı, 413. Bunu yazırıq. İndi bunların rahatlıqla toplaya bilərik. 4800 toplayan 4800 üzərinə də 413 gələndə 5213 eləyir. İndi ikinciyə baxaq. 2017, 803, 450, 983 və 197 ədədlərinin cəmini tapmalıyıq. Bunları da səmərəli üsulla tapmalıyıq. Birinci baxırıq 2017. Sonu 7-dən qutarır. Deməli bunun sonu 3, 3 ilə bitən ədədlə toplamalıyıq. Burada sonu 3 olan 2 dənə ədəd var. 803-dən 983 Amma gəlin bunu böyük ədəddən toplayaq. 983-dən toplayaq. Sonra gəlir 803. Bunu da sonu 7 ilə bitən ədədlən toplamalıyıq. Burada da sonu 7 olan bir ədəd var, 197. Deməli 803-dən də, də 197-ni toplayacağıq və sonunda üzərinə 450 gələcək. İndi 2017-dən 983-ü toplayanda bu eləyir 3000. 3-ə gəl 803-dən də 197-ni toplayanda eləyir 1000. Üstə gəl qalır birdən 450. Bunun üzərinə 450 gəlirik. 3000-nin üzərinə 1000 gələndə 4000, üzərinə də 450 gələndə 4450-dir. 3-cü. 3-cüdə indi 1-ci addada baxırıq. Sonu 3-lə bitir. Bunun sonu 7 ilə bitən ədədlə toplayacağıq. Sonu 7 olan 1 dənə var. O da 9547. Deməli bunları bir toplayacağıq. Sonra ikinci ədəd. Sonu 4-dən bitir. Deməli sonu 6 olan ədədlə toplamaq eliyik. Sonu 6 olan bir dənə ədəd var, 926. Bununla da bunu toplayacağıq və daha sonra da üzərinə 3000 gələcək. İndi toplayaq. 10453-ün üzərinə 9547 gələndə eləyir 20000. 20000 üstəgəl 9074-dən 926-nı toplayanda bu da eləyir 10000. Üstə gəl sam olaraq üzərinə 3000 gəlirik. 20000-in 20 üzərinə 10000 gələndə 30000 eləyir, üzərinə də 3000 gələndə eləyir 33000. 4-cünü yazaq. 1996. Sonu 6-dan bitir. Deməli sonu 4 olan ədəd lazımdır. Sonu 4 olan 1004 var. 1996-dan 1004-ü toplayacağıq. İkinci ədədimiz 897-dir. Sonu 7-dir, deməli sonu 3 olan ədədlə toplaymalıyıq. Sonu 3 olan 103 var. 897-dən də 103-ü toplayacağıq. Və qaldı 325, 475. Sonu 5-dir, 5 olan ədədlə toplaymalıyıq. Bunları da bir toplayacağıq. İndi toplayaq. 1996 ilə dedik ki, 14-ü toplamalıyıq. Bunları toplayanda eliyəcək 3000. Üstə gəl 897-dən toplamalıyıq biz 103-ü. Bunları da toplasaq eliyəcək 1000. Üstə gəl 325-dən 475-də toplayanda eliyəcək 800 da bərabərdir. Bunları da toplasaq 3000-in üzərinə 1000 gələndə 4000, üzərinə də 800 gələndə 4800 edər. Bu oldu səhifə 29-un izahı. İstədiyiniz üçün təşəkkür edirəm.